Selamlar ve saygılar aziz dostlar, mühterem kardeşler, meslek yoldaşlarımız, ülküdaşlarımız. Çetin günlerde birbirimizle sen kardeşlerimiz. Olaylar için bir xülasa tozuş vermeliyim hizmetinizde aziz dostlar. Belki title halatında sözlerimizi, nezirlerimizi okuyursunuz. Ola bilər ki yeterli olmayan. Bir müxtəsər tozihə də ehtiyacı olur. Hal mən deyirəm müxtəsər, umuram ki, çox uzuna çəkməyəm. Əzizlər, eşikdə 9 təşkilatımız keçən illərdə yığışınla müttəhid olurlar ki, bir cəbhədə qərar tapaq, bircə işləyək, bircə qabağa gedək, bircə fəraxan verək. Bircə medyalarımızda paylaşaq və güclü olaq. İçəridəki sempatlarımız da bizə baxsınlar, hərəkəti müttəhidü şəkl qabağa aparaq. O quşlar kimi hərəmiz bir tərəfdən uçub, tələnin bir tərəfini qaldırıb, bir tərəfində digər dostlarımız ağırlıq eləməsin. Bircə gedək qabağa. Bizim də bunlardan xəbərimiz yox, ancaq onu bildik ki, keçən illərdə, bəlkə ikilin içində, çox uzun zamanlıq olmaya, 9 təşkilat yığışdılar, bir cəbhə təşkil verdilər. Az zamandan sonra təşkilatların biri xaric oldu bu cəmdən, qaldı 8 təşkilat. 8 təşkilat cənabı Obalıdan tutdu, cənabı Salih İldırım, təşkilatların adında qorxuram yanılam. Və bu 4 təşkilat ki, hənuz da bir-birinin kənarındadırlar. Keçən il ərəblərdən himayəti 8 təşkilat, bəlkə 9 təşkilat birlikdə vermişdilər. Və tüm bir-birlərinə mane törətmədilər, birlikdə bu işi gördülər. Bir tərəfdən də hakimiyyət çox ciddi almadı, əmniyyəti sərqub nirozlar olmadı və bu miting tutdu. İkinci çağırışı, əlbəttə bu çağırışların arasında çoxlu işlərdə görüblər, fəqət çağırış verməyiblər. İkinci çağırışı keçən il Urmu gölünə çağırdılar. Onda 8 təşkilat qalmışdı, biri xaric olmuşdu. Çoxlu zaman apardı mən işitdiyimə, əlbəttə mən sonralar bunu işitdim. Eyni zamanda cəryanda deyildim. Sonralar işitdim, ixtilaflar çıxandan sonra. Bu 8 təşkilatın biri bəyaniyə veriləndən sonra, çağırış veriləndən sonra, 3 gün fəqət çağırışın mətninin üstündə bəhs olandan sonra nə cür yazaq bu mətnə? Doyunca mübahisədən sonra hamısı qəbul edirlər ki, indi oldu, bu çağırış verilsin. Çağırış veriləndən sonra, yayılandan sonra Əhməd bəy Obalı gəlir bu cəmdə deyir ki, mənə içəridən çox dəyərli və saygın fəalların biri dedi ki, bu çağırışı ya geri alın, ya feylən saxlayaq, əl saxlayaq. Yetişməyibdir. Bu, keçən ilin söhbətidir. Və ixtilaflar çıxdı, daha onlar medyalarında paylaşmadılar. İçəridəki saygın fəalda çözür, bilirsiniz kim olar Əhməd Obalını yollayır geçkinən bu çağırışı geri al. Çağırış yerində qaldı, amma gücün hamısı ilə yox, Urmuda miting oldu və Təbrizdə ola bilmədi, tutuqlanan oldu, miting ola bilmədi. Amma sanal dünyada, media fəzasında böyük fəza yarandı, böyük təbliğat getdi. Əvvəl günlərdə fas medyaları bizə deyirdilər, yalan deyirsiniz, Urmu gölün şəraiti keçən illərdən yaxşıdır, sizi Erdoğan təhrik eləyibdi. Amma o təcəmmudan sonra,
O fəzadan sonra, o ildən bu ilə kimi Fars medyaları elə biz qədər Urmu gölündən postlar qoyublar. Bəlkə belə bir postlar qoyublar bizim dəstəsimizdə dəyirdi. Məsələn, bir Amerikalının gəlib burada Urmuda gəmi sürmək izadı. Onların medyasında yayıldı bu tarixdən sonra. Və bu yılda eynən dörd təşkilat həman çağırışın tayin verdi. Yenə içəridən həman şəxs bu dəfə ayrı təriqlə və ayrı surətdə bunun qarşısında dayandı. Keçən il deyirdilər 10 gün sonra olsun. 13 ay onun üstündən soğuşubdu. 10 gün rədd olmayıbdı. Bu yılda dedilər yetişməyibdi bu müqibə. Urmu gölünün qurumuş halında. Əzizlər, bu ixtilafların əsası budur, bax. Həqiqət axtarsaz. Budur ki, eşikdəki təşkilatlar ayaq tutmayala, iş görməyala, indi Urmu bassa da bassın. Ancaq bunun qabağında qət tələb ediblər. Niyə? Mənafi şəxsi vardı, bura kimi 2000 dəfə günazda adı çəkilən adam hələ doymaq bilmiş. Hələ sirab olmuş. Bura kimi yaşamı, şöhrəti, hərəkətdən mütəəssir olan hərəkətə rəhm eləmir. Azərbaycana rəhm eləmir. İşdir, nə olar mən görməsəm ayrısı görsə? İlk müraciə eləyirlər təşkilat mənsublarına. Sayın Mahmud bəy bilgin ilə nə qədər desəz bu içəridəki müxalif adam danışır. Gərəyi yoxdur. Söz budur, gərəyi yoxdur. Və vasitə salır ki, Mərkəz Partisinin adamları ilə də danışsın. Onları da mütəqaid eləsin, gərəyi yoxdur. Bu yoluna başlanan yol gəlib indi bəyanı yiyəmində yolu. Əgər Mahmud bəy bilgin xainidir ki, bugün yazılıb, satılmışdır ki, bugün yazılıb, əgər Mərkəz Partisi xaindilər, bəs nədən bu bəyaniyyədən qabaq, beş şəhrivədən qabaq, yeraltı telefonlarla bunlarla danışırdınız ki, bu işin qabağını alasa, içəridəki mütəşəxxis adam. Xainlən adam və əvvəldən danışmaz bəyaniyyə verir əleyhinə. Əvvəl cücdərin vırdılar ki, o yolundan bu işin qabağını alalar. Niyə ki, hər nə iş görülsə gərək bir nəfərin adı ilə görülə. O da olmasa bir propaganda yaradacaq, o işi kölgədə qoya və bir gün gələ bunun sözü deyilə hər tərəfdə. Urmu gölü unudula, beş şəhri var unudula, bu adamın sözü deyilə, təblə vırıla, bu adamın sözü hey deyilə, 2000 dəfə günazda deyilib görməz, belə 2000 dəfə də bu həman təşkilatları gələn təxrib eləyir, adların qoyub xain, onların kanallarında, medyalarında deyilibdir, o da görməz, yenə də məni deyin, məni deyin, məni deyin. Bir iş görsəm, mənim adımın olsun, şəraitim mühəyyə olmasa qoymayacaqam bir iş görülə. Keçən ilə Əhməd Obalının vasitəsi ilə qoymayacaqam, bu yılları bir ayrılarının vasitəsi ilə qoymayacaqam bu iş ola. Əzizlər, bu adamla danışılmayıb deyil, bu adam özü gedib danışıb, amma fikir verməyə yox, amma kömək eləməyə yox, gedib danışıb ki, bu işi görməyin. Etiraza gərək yoxdur. Yaxşı, əzizim, gərək yoxdur sənin nəzərincə. Məgər sənin beytulmalından sərf olur bu etiraza. Məgər sənin vicəndən sərf olur bu etiraza, bu çağırışa. Məgər sənin partindən, imkanatından sərf olur bu etirazata. Məgər bu ki, hərəkət özüvün biləsən, deyəsən, hərəkətdə hər nə iş olsa məndən xərc olur. Gördülər, olmadı. Və bu dörd təşkilat və bəndə də içəridən bu işi doğrultmağa tərəf gedirik qabağa. Özünüz bilirsiniz, bəziləri interneti TV-də başladılar, sərahətən dedilər, bunlar xaindilər və getməyin bu mitingə
iştirak etmeyin, sərahətən dedilər. Və bir-bir də qonaq çağırırdılar, onların dilləri ilə də dedirdilər. Müqabilində bir şəxsin də əhsin axırda qoyalar, deyələr, bunu bax, bu qurumasın, göl qurusa da quruyubdur. Buna bax, çağırış verin, göl qurusa da quruyubdur. Həmən bərnamədə deyirlər, niyə gün də iki saat bu adamı TV-lərizdə yaymışsınız? Ay, TV sahibləri. Demir, ha, Urmu gölünə gündə iki saat bərnamə qoyun. Bir dənə mənim kimi adama deyir ki, niyə gündə iki saat bunun keçmişdə danışıqlarını zadın qoymuşsunuz kanala, niyə gündəndən salısınız? O da cavab vermədi. Dostlar dedilər, dinməyək, bir şəhriver soğuşsun, cavab da versək, sonra verərik. Aman vermədilər. Gündə bir Urmu gölünün keçmiş dalğaları qədər üstümüzdə dalğa gəldi. Ki, qoymayalar bu iş ona. Hördülər, yenə də olmadı. Ərdəbildə iki nəfər ki, bizimlə şəkilləri var idi, onların dövrəsinə dairə çəkib başlarının bizi də onların yanında, ki, mənim ilk görüşümüdü onlarla yaxından, başladılar bunların əleyhinə əxlaqi, ittihamları şəbnamə kimi yaymağa. Ki, desinlər, Urmu gölünün mütingin belə adamlar qurur. Getməyin, haşiyyə salsınlar bu məsələni. Gördülər, yenə də yolumuza davam veririk. Və o iki nəfər əvvəl günlərdə təslim tutmuşdular, polisi Fətəyə şikayət eləyələr. Vəkil tutan olmuşdu o iki nəfərin biri. Vəkil tutmuşdu ki, bizim əleyhimizə bu qeyri əxlaqını görək hardan yayırlar. Eyni halda da bilirsiniz kimin tərəfindən müttəhəmdir yayılmasına. Kim müttəhəmdir yəni bunları yaymağa o şəhridə? Öncədən də dəfələrcə bəhs eləmişdilər. Gedib evində demişdilər, gələn dəfə şikayət eləyəcək bu dua. Bunları yığışdır bu təxribləri. Və Azərbaycana and içmişdilər öz aralarında ki, mən onu təzə içmişəm, mələ and ola Azərbaycana daha təxrib eləmərik. Yenə də bunlar boşlamadılar. Beşi şəhriyvəri kölgüyə salmağa, beşi şəhriyvəri sındırmağa bunlar yenə davam verdilər. Və gəldilər, iki il tərəf deyir. Bəlkə bir il yarım, hər nə müddət qabaq, telefonu danışığı ilə bu şəxsinə, bu sərkərdə ilə telefonu danışırmış ya necə. Zahirən o səsi zəbd eləyib tərəf, saxlayıbdır, indi Urmu gölü çağırışından iki gün qabaq bunu eşiyə verir. Nə niyyətinə nəzizlər? Əvvəldə şəbnamə təriqi ilə hay-haray salırlar ki, hay gəlin bizim canımız xətərdədir. İki il bundan qabaq bizi təhdid eləyən var. Özü də nə niyyətlə bizi təhdid eləyirlər? Hay gəlin, bizi məcbur eləyirlər, beş şəhribərdən himayət eləyək. Axı, əzizim, bu iki nəfərin heç özləri beş şəhribərdən axır günü təsmin tutdular, gecələ gedələr. Bəlkə heç müvafiq də deyirdilər, ya müvafiq idilər, amma gəlib biri ilə savaşmazdılar ki, hətmən sən gəlginən beş şəhribəri təyid edilər. Nə çox müqaliblər. Bunların cənabiz ilə abrılarının davası var idi. Bunların əleyhinə rüsvayçılıq yaymışdır. Bunları əxlaqsız eləmişdir. Bunları cinsi məsailə müttəhəm eləmişdir, yaymışdır şəbnamə kimi. Ki, adam gözü ilə nə görsə haqqı yoxdur deyə. İki gözü ilə nə görsə haqqı yoxdur, gələ onu yaza. Siz eşitdiklərinizi durub, bəlkə eşitdiklərinizi yox. Hər nə ki, ehtimal verdiniz iki cavana yaraşar, siz bunların dalısızan dediniz. Və tərəfi əsəbləşdirirlər. Tərəf də özünüz görürsünüz, bir adam birinə suiqəsli olsa, elə yenə də bu suiqəslər mümkündür, müxalif tərəfin axır dəlindən gələcəkdir. Bir cavan ki, müstəqimən istəyir birini təhdid eləyə, ya əsəbləşib bir para sözləri deyir, o adamın içəlindən bu iş gəlməz ki, orada millət qabağında bu sözü deyir. Onu da bəhanə edərək ki, orada həll ola bilərdi. İl o Ərdəbildə eləyə bilərdilər, yenə də bir telefonla danışıb həll eləyələr. Yenə də bir daha Azərbaycana and içələ təxrib olmaya qutarala. Onu da götdülər, Osman köynə elədilər ki,
5 şəhri veri kölcəyə salsın da bir nəfərin adı gəlsin əxbarın sədrinə və 5 şəhri veri sındırsınlar. 5 şəhri veri də hamı müntəzir edir ki, Allah ola bilsin etirazlar baş tutsun. Bunlar müntəzir oldular ki, etirazları hakimiyyət sərkub eləsin, qayıtsınla bir ayrı cürə hakimiyyət. Qayısında əgər miting olsa, tutulanlar olsa desinlər, siz bahis oldunuz tutulalar. Halbuki bu adamların özləri neçə dəfə bizim özümüzün tutuklanmamıza səbəb olublar ifradi gəliləri ilə. Aram danışıqlarımızı Tuğba'da xuşunətə çevriblər, batım altında dostları vurub, qollarını patladıblar. Bunlar indi bizə deyirdilər, miting olsa deyəcəyik, siz bu millətçiləri tutturdunuz, bazdaşlı verdiniz. Əgər yox, hakimiyyət qoymasam ikinci ola desin, nə gördünüz, siz başarmısınız. Onda da bir cürə həmr eləsinlər. Kaş bu qədər ola, bu qədər həcmələr ola, bu qədər tənqidlər ola, bu qədər daşdığırlatmalı ola. Qutulandan sonra nəfər bə nəfər, piyvi və piyvi, müraciə eləyələr. Hər 5 nəfərin 4-ü bunlara yox cavabı verər. Yenə düzdən getməyələr. Gəlin bir dana. Tumar imzalayaq ki, bu çağırışa çağıranlar xaindirlər. Biz xadimiq, biz fərzəndanı rastinə bu millətik. Əzizlər, yaxşı da, özünüzdən mübacib olun da. Siz xadim, biz xain. Siz bir cəbhədə olun, biz bir başqa cəbhədə. Sizin bizimlə işiniz olmasın, bizim çağırışından işiniz olmasın. Biz də necə ki, keçmişdə sizin çağırışından işimiz olmayıb, yenə də olmaz. Dəymə mənə, dəyməyim sənə dahi gəlin qabağa gedək. Əgər düz adamsınız, əgər oyun deyilsiniz, əgər hərəkəti inhisara götürmək istəmirsiniz, əgər hərəkətdə İsmail Simitko düzətmək axtarmırsınız, əgər hərəkətdə zəfər axtarırsınız. Bir dost gəlib yazıb ki, biz güvənirdik ki, din xadimimiz var, bizə ayrı ittihamları vurmayacaqlar, o da gəldi, belə çıxdı, məni deyibdir. Yoxşu, neyin yetdi, mən də buna mütəriz olmuram da. Pis çıxmış, amma adam fasiləni ayırar da, adam ayrı cür gedər da. Daha mənbər verməyin da mənə, əgər mənə siz mənbər veribsiniz. Mən deyirəm, mənbər verməyibsiniz. Zindan almışam mən hərəkətə gələndən, sizə də minnətim yoxdur, yolumdur. Dəfələrcə birlikdə getmişik, mən tutulmuşam. Mənbəri boşlayıb, infiradiləri seçmişəm. Miz dalısında hüquq almanı boşlayıb, fərman dalını seçmişəm. Minnətim də yoxdur. Şükür Allaha ki, hesabımı irticadan ayırmışam, Azərbaycan Milli Hərəkətində varam. Amma əgər İndiyə kimi bu işi görübsünüz, sözlərinizi də ki, bütünlüklə dediniz. Burada suçlu ilə ki, suçsuzun yerində dəyişdiyiz. Nə olar? Bir-birimizə mütəərriz olmayaq. Siz bir cəbhədə çalışın, biz bir cəbhədə. Siz olun əksəriyyət, biz olaq əqəlliyyət. Siz olun əqəlliyyət, biz olaq əksəriyyət. Siz özünüzə bir ad qoyun, biz özümüzə bir ad qoyaq. Milli hərəkətin şaxələri. Əslən istəyirsiniz, biz ayrı adla çalışaq. Əgər bununla razılaşarsınız, bizə həcmə gətirməzsiniz, bu cür rüsva eləməzsiniz milli hərəkəti, biz bir ayrı ad seçək özümüzə. Biz milli hərəkət adım veraq sizə, siz olun milli hərəkət fəalları, biz bir ayrı ad seçək özümüzə, demokratik yolundan qabağa gedək. Sizə uğurlar, dostlar.